Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Ağdaşda zəlzələ baş verib. Bu barədə mətbuat agentliyi Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən məlumat verilib. Qeyd edilib ki, 3.1 bal gücündə olan zəlzələ bugün yerli vaxtla 08:47 dəqiqədə qeydə alınıb.